Qarabağ Azərbaycandır. Böyük Azərbaycan isə Qarabağın anasıdır. Son hadisələr yəqin ki, hamımıza məlumdur. Gəncə hadisəsi doğrudan da Xocalı hadisəsinin ikincisi olmaq deməkdir. Çünki Xocalı hadisəsi də demək olar ki, bu yönəmdə baş vermişdi, belə ki, dinc əhaliyə yatağında yatdığı yerdə onu gülləbəran etmək və körpə uşaqlara əl atmaq doğrudan da Ermənistanın bir daha təcavüzkar xalq olduğunu bildirmişdir və soyqırma imza atan dövlət kimi bütün dünyada özünü göstərmişdir. Və mən buradan səslənərək bəyan etmək istəyirəm ki, dünya ölkələri bu məsələyə öz qiymətini verməlidir və onları təcavüzkar kimi tanımalıdır. Demək olar ki, Ermənistanın bu hərəkətləri heç də bizi ruh yüksəkliyimizi aşağı salmadı. Əksinə, Ali Baş Komandanın günbəgün şad xəbərləri rəşadətli Azərbaycan ordusunu bir daha bir metr olsun geri çəkilməməyə sövq etdi və daha böyük uğurlara imza attıq. Elə son 17 oktyabr tarixində Ali Baş Komandanın televizor vasitəsilə çıxışında böyük ruh yüksəkliyi ilə Azərbaycan bizimdir, Qarabağ bizimdir, Azərbaycan Qarabağdır kəlməsilə Füzuli şəhəri də işğaldan azad edildi. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Ali Baş Komandana və elə hesab edirəm ki, Azərbaycan xalqı bu qələbəni böyük ruh yüksəkliyə qəbul etdi və etməkdədir. Və mən buradan çağırış etmək istəyirəm bütün ziyalılara ki, bu günləri Azərbaycanın çiçəklənməsi naminə, müharibədən, işğaldan azad olunan torpaqlarımızın inkişafı naminə hamımız Qarabağa, Ali Baş Komandanın ətrafında birləşək və orada öz fəaliyyətimizi davam etdirək.